Milli Depoz günü icmalını təqdim edir. Sabahtan 28 min müəllim üçün sertifikasiya imtahanı başlayır. Bunu Azərbaycan Təhsil İnstitutunun direktoru Rüfət Əzizov deyib. Onun sözlərinə görə onlardan 8500 nəfəri Azərbaycan dili və ədəbiyyat, 19500 nəfəri isə iltidai sinif müəllimləridir. Rüfət Əzizov söyləyib ki, yaşı 60-dan yuxarı olan 5700-dən çox müəllim sertifikasiya imtahanında iştirak etməyəcək. Azərbaycan Respublikasının mina təmizləmə agentliyi işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə fəaliyyətinə cəlb olunmuş qurumlar tərəfindən icra olunan əməliyyatlar barədə həftəlik məlumatı açıqlayıb. Anamanın məlumatına görə 12-17 iyul tarixlərində Tartar, Ağdam, Xocavənd, Laçın, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngiləndə aparılan mina təmizləmə əməliyyatları zamanı piyada ilə, ilə 12, tank ilə, ilə 18 mina və 151 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Bildirilib ki, 156 hektar ərazi minava partlamamış hərbi sursatlardan təmizlənib. Biz Berlin sammitində Ukraynanın NATO-ya üzv olması üçün rəsmi dəvəti müzakirə etməyəcəyik. Sammitə hazırlıq prosesində də bunu müzakirə etmirik. Bu barədə NATO baş katibi Jens Stoltenberg, Almaniya kansləri Olaf Scholz ilə mətbuata birgə bəyanatı zamanı bildirib. Biz razılaşırıq ki, Ukraynanın NATO-ya dəvət olunması üçün doğru zaman barədə qərar verən tərəf Rusiya deyil. Bu Ukrayna və NATO müttəfiqlərinin üzərinə düşür. Lakin hazırki məqamda biz inanırıq ki, ən vacib vəzifə Ukraynanın Avropada müstəqil, demokratik və suveren ölkə kimi qələbə çalmasıdır. Ukrayna qələbə qazanmayana dək üzülüklə bağlı müzakirələr də mümkün deyil deyəm Stoltenberg qeyd edib.